İsrailin Azərbaycandakı səfiri Dan Stav Qəbələ rayonuna səfər edib. Görüş zamanı rayon icra hakimiyyətinin başçısı Səbuhi Abdullayev Qəbələnin sosial-iqtisadi inkişafı proqramı çərçivəsində həyata keçirilən müxtəlif layihələr və bütün sahələrdə nəzərə çarpan uğurlar haqqında danışıb. Daha sonra səfir Nic qəsəbəsində olub. Bildirib ki, 2006-cı ildə qəsəbədə yerləşən 3 xristiyan məbədlərindən biri Müqəddəs Yelisey adına Cotari kilsəsi bərpa olunub və icmanın istifadəsinə verilib. Qəsəbədə bu kilsədən başqa göy və bulun kilsələri də var. Daha sonra qonaq Çuxur Qəbələ ərazisində 1000 illik tarixi olan arxeoloji qazıntı və burada yaradılan muzey ilə tanış olub. Məlumat verilib ki, Beynəlxalq Arxeoloji Ekspedisiya tərəfindən qədim Qəbələ şəhərinin yerləşdiyi Səlbir ərazisində şəhərin şimal-qərb müdafiə istehkamları aşkar edilib.